və musiqilər diqqətlə dinlədikdən sonra öz fikirlərimizi musiqilər haqqında bildirəcəyik. Əvvəlcə mənim sualıma cavab verin görün. İndi oxuduğumuz kim? Musiqisini kim yazmışdı? Üzeyir Hacıbəyov. Üzeyir Hacıbəyov yazmışdı. İndi Üzeyir Hacıbəyovun bir dənə əsərini dinləyək və öz fikirlərimizi thank you.
içində də müxtəlif musiqilər oldu. Biri orkestrdən çalınmışdı, biri piyanodan çalınmışdı. Biri isə tək ifadə, düzdür? Siz bu musiqidən hansı əhvalatı ruhiyyəni aldınız? Kim deyə? Kim deyə? De görüm Nigar. Mənim evdə cücələrim ağzında şəhər mən fikir verdim, sizin üzünüzdə həmən deyə gülüş yarandı. Bəs yaxşı, birinci musiqi hansı əhvalatı ruhiyyə yaratdı sizdə? Aydın, de görüm kızım. Birinci Mahmud'a bizi nəyə səslədi bu sizcə, birinci Mahmud? Aha. Qələbəyə səslədi. Qələbə qazanmaq üçün necə olmaq lazımdır? Necə olmaq lazımdır? Aha, deyil. Mübariz olmaq lazımdır. Aferin. Bəs yaxşı, ikinci Mahmud'un dinləyəndə gəl kədər. Gəl, kədər. Deməli, birinci mahnını dinləyəndə mübarizlik, ikincini fikirlilik, üçüncünü isə qəm, kədər aldıq biz. Uşaqlar, bugünkü dərsimiz olacaq bizim musiqi əsərinin emosional xarakteri. Deməli, musiqi əsərinin emosional xarakterin nə olduğunu biz bugün öyrənəcəyik və dinlədiyimiz musiqilərdən də bizə aydın oldu ki, bu nə deməkdir, düzdür? Bəs yaxşı, mənim suallarıma cavab verin, görün. Dünyada elə bir dil var ki, hamı o dildə o dili başa düşür. Hansı dildir? Kim deyə? Türk. Sonra? İngiliz. Rus. Musiqi dili. Musiqi dili. Deməli, dünyada hamının başa düşə biləcəyi dil hansı dil oldu? Musiqi dil oldu, uşaqlar. Deməli, biz bütün xalqların musiqilərini dinləyəndə bizə necə təsir edir? Ruhumuzu oxşayır. Çox gözəl təsir edir. İndi uşaqlar, biz qruplara bölünəcəyik. Hər qrupdan bir nəfər lider gəlsin, qrupların adını seçsin. Buyurun, gəlin, kim lider olmaq istəyir, gəlsin. Buyurun, gəlin. Qruplarımızı yerləşdiririk qrupumuzun üzərində. Hamı görsün ki, bizim qrupun adı nədir? Deməli, qruplarımızın adı nələrlə işarət göstərilmişdir uşaqlar burada? Musiqi alətləri. Hansı musiqi alətləri bunlar? Bildiyiniz musiqi alətləri. Aferin uşaqlar. Deməli, biz 4 qrupa bölünmüşük. Hər qrupa da mən eyni işləri mütaliyyəcəm. Dinlədiyimiz mahnı hamısının yadındadır da birinci. Düzdür? Birinci mahnı, ikinci mahnı, üçüncü mahnı. Deməli, burada saz qrupu hansı qrupdur? Saz qrupu. Saz qrupu sizsiniz. Verin mənə, qrupuna yerləşdirəm. Deməli, tar qrupu. Sonra kamança qrupu, hansı bu kamança? Sonra qabal qrupu. Mən uşaqlar, diqqətli olsun. Qrup vərəqi, iş vərəqləri payladım mən sizə. İş vərəqində, deməli bu simalar, emosiyalar nəyi bildirir? Dinlədiyimiz mahnının əlaqədar olaraq nəyi bildirir? Qeyd edəcəyik. Amma çalışın burada, hamı bir-birin əməkdaşlıq eləsin. Bir də qrupumuzun adına uyğun sizdən məlumat istəyəcəm. Olar uşaqlar? Bəli. Hazırsınız? Bəli. Başlaya bilərik? Bəli. Buyurun. Thank you.
Saz grubu. İndi çəkilirik kənara. Və uşaqlar, burada mən düzgün cavablarım orada qeyd etmişəm. Ancaq gizliliyi saxlamışam. Diqqətlə baxın, tar qrubu. İzah elə, qrupunuz haqqında məlumat ver və izah elə. Tar bizim keçmişdən qalan musiqi alətlərimizdən biridir. Bu aləti bizə sevdirən tarzənlərimiz var. Bəhram Mansurov, Ramiz Quliyev, Elçin Həşimov və başqaları. Sonra, baxırıq işlərinə, qrup işinə. Deməli, birinci sima, emosiya nəyi bildir burada? Göstərin mənə. Mübarizlik. Sonra ikinci. Fikirli. Üçüncü isə? Şən. Əfəruhiyyəni bildirir. Deməli, bayaq da dedik ki, musiqilər bizim əfəruhiyyəmizə nə edir? Necə təsir edir? Yaxşı təsir edir, müsbət təsir edir. Deməli, tar qrupunu alqışlayırıq. Amma həyə bilmirik, bir cavab verir, ya səhv cavab verir. Mən bir cavablarımızın üstünü açanda onu da görəcəm. Sonra, qaval qrupu buyur. Qaval qrupu kimdir? Keç qrupunu yana, da sən gəl keçin. Qaval membranlı zərb alətidir. Savanalından metal halqalar asılır. Bu halqalar xüsusi səs effekti yaratmaq üçün lazım olur. Qaval parmaqlar ilə ifa edilir. Onun üzərinə nərə bağının dərisi çəkilmişdir. Orta əsrlərdə əsasən saray musiqi məclislərində istifadə edilmişdir. Üzeyir Hacıbəyov tərəfindən orkestrinin ilk not partiyasını da bəstəkar özü yazmışdır. Alim Qasımov, Xan Şuşinski. Neyir onlar? Qabalda neyirlər? Oxurlar. Çalırlar və ifa edirlər. Aferin kızım. Siz baxırıq. Göstər görür, birinci neyləmişsiniz? Birinci mənunu mübarizlik. Aha. İkinci qəm kədərdir, üçüncü də şən ruhiyyədir. Şən əfəl ruhiyyədir. Qaval qrupu da alqışlayırıq uşaqlar. Qaval qrupu. Kəmançı adlı bu alət Azərbaycanda, İranda, Qafqazda bilinir. Uzmanlar kəmançanın Orta Asiyadan ya da Hindistandan gəldiyini yazırlar. Kəmançı orta əsr klasiklərinin əsərlərində geniş təsvir edilmişdir. 17-ci əsrdə Azərbaycana səyahət etmiş Alman səyyahı Erkanovu kəmanın içsizliyi və bəzən də dörtsünlü alət olduğunu, çox gözəl səs demiri ilə səsləndiyini qeyd etmişdir. Kəmançı Azərbaycanın öz ifaçılığına 19-cu əsrin ikinci yarısından başlayaraq xanəndələrin inkişafı ilə bağlı olmuşdur. İlk nümunələr balqabaqdan, bir qozundan fazlanaraq fil sümüklərlə bəzədilmişdir. Bir də sizin qrupun işinə baxaq. Birinci. Birinci bu əhalifilə mübarizliyi bildirir. Amma siz nə yazmışsınız orasını? Cücələrimi yazmışsınız. İkincisində Qaradar 28 uşaq qeysi maksimum edilir gəlir. Aha, sonra? Burada da cəngi yoxdur. Cəngi. Ev yoxdur. Kəman qrupunda alqışlayırıq. Sonra saz qrupu. Saz bizim qədim zamanlardan alətlərimizdən biridir. Musiqi alətlərimizdən biridir. Ulu babalarımızdan qalır. Hər kəs sazı sevir. Sazı sevməyən insan yoxdur. Mən aşıq ustadlarımızın adlarını deyə bilərəm. Aşıq Alı 19-cu əsrdə yaşayıbdır. Onun Aşıq Ələsgən isə onun şagirdi olubdur. Aşıqlar, başqa aşıqların da adlarını deyə bilərəm. Yaxşı, qalınız deyərsən sonra. İndi işinizi təqdim elə görüm, orada eləmişsiniz? Burada şən, firavan, burada kədərli, üzülür, burada da sevinir. Sevinir. Aferin, bu qrupu da almışdınız. Ancaq indi gəlin, qrup üzvləri, keçin eləşir yerinizdə, düzgün cavablarımıza baxaq. Görək burada, seyirli güzgünün altında hansı sözlər
yerləşmişdi uşaqlar. Baxırıq. Baxırıq. Birinciyə baxırıq. Nə gedir? Mübarizli. Gəlin görək hansı qruplar bunu işləyib mübarizliyi. Tar qrupu, qaval qrupu. Demək tar qrupu ilə qaval qrupu birinci simaya uyğun düzgün cavab vermişdi. Kamança qrupu cücələrini yazmışdı. Saz qrupu isə şərf yaman yazmışdı. Sonra baxırıq. İkinci şəkilimiz görək bizə nə deyir? Fikirli. İndi diqqətlə baxırıq. Görək fikirli. Tar qrupu fikirli yazıb. Qaval qrupu qəm kədərli yazıb. Düz yazıb. Eyni yoxdur. Sonra kaman qrupu da. Saz qrupu da. Qrupların hamısı eyni cavabı vermişlər. Düzgün cavab vermişlər. Üçüncüyə baxırıq. Üçüncü sualımıza baxırıq. Burada görək büzgünün altında nə var? Şəhər. Deməli, biz cücələrin mahnısını dinləyərkən istər-istəməz üzümüzdə nə yarandı? Şəhər. Şəhər yarandı. Baxıq görək bunu hansı qruplar veriblər? Tar qrupu, qaval qrupu, kaman qrupu. Yox, kaman qrupu cəngi yazıb. Kaman qrupu səhv cavab veriblər. Saz qrupu isə düzgün yazıb yenə. Deməli, burada birinci yeri tutur bizim tar qrupu, qaval qrupu, ikinci yer kaman, saz qrupu və dördüncü yer isə kaman qrupu tutur. Uşaqlar, biz müxtəlif musiqi əsərləri dinləyirik, düzdür? O musiqinin müəyyən xarakterli musiqi yaranmasında nədən istifadə olunur? Gəlin görək, müxtəlif musiqilərin yaranmasında nədən istifadə olunur? Və bu musiqini bizə yaradıb, çatdıran kimlər? Musiqini yazanlar kimlər adlanır? Kimlər adlanır uşaqlar? Yazdıq. Aha, kim adlanır? Əllər baxsın, əllər görürəm, əllər. Əllər tez. Ne görürəm, Rəsul, kim olur? Musiqini yazana kim deyirik? Bəstəkar. Bəstəkar, aferin. Musiqini yazana bəstəkar deyirik. Bəs biz hansı bəstəkarlarımızı tanıyırıq, kim deyər? Kim deyər uşaqlar? Yox, yerdən danışma, əllər qalxır. Deyə Aytaç kızım. Hüseyin Hacıbəyov. Sonra başqa. Safura deyə kızım. Fikrət Əmirov. Fikrət Əmirov, sonra Layə deyə. Ne? Sonra. Nə oldu Layə? Ələskir. Sonra kızım. Ağacabəy Rızayev. Ağabacı Rızayev. Sonra Şəmsə desən. Oktay Zülfü. Sonra kim deyərsən? Hadi de. Səhət Rüstamov, aferin gözəllərim. Digər sən de. Emin Sabitoğlu. Emin Sabitoğlu, aferin. Çox gözəl. Şəhət sən de bala. Qara Qarayev, çox gözəl. Sonra Fərid de. Tofiq Quliyev. Hamı danışacaq, hamı bilir. Sonra sən de. Şəfiqə Axundova. Şəfiqə Axundova. Sonra Murad de. Polat Qızıloğlu. Aferin. Sonra sən de İsmail. Asiya Sultanova. Asiya Sultanova və s. Deməli, musiqini bizə bəstələyən kim adlandı? Bəstəkar. Bəs musiqini bəstəkar bəstələməmişdən əvvəl onun sözlərini yazan var, düzdür? Şair. Kim adlandı? Şair. Aferin mənə deyəcəklər. Deməli, şair musiqinin sözlərini yazıbsa, bəstəkar bunu bizə nə eləməlidir? Musiqi ilə çatdırmalıdır. Deməli, burada bu emosional xarakteri yaratmaq kimin üzərinə düşdü burada? Bəstəkarın üzərinə düşdü. Yadınıza gəlirsə, biz əvvəlki dərslərimizdə biz burada keçmişdik musiqidə nə? Jestlər, mimikalar, düzdür? Kimin yadındadır? Kim danışar onlar haqqında? Danış görün, Nigar. Müəllimə, biz cürbəcür mahnılar oxuyanda orada məsələn üçün şən mimika olur. Qəmli mimik olur, cürbəcür mimik olur. Deməli, biz bunları keçmişik. Bugün isə emosional xarakteri biz burada açıqladıq. Yaxşı uşaqlar, indi diqqətli olun. Hamı gülləri tanıyırıq, bəli biz? Bəli. Müxtəlif güllər var. Sizcə bu hansı güldür? Qərənfil. Biz qərənfil gülü çox sevirik, çox gözəlik, düzdür mə? Bəli. Bəs yaxşı, qərənfil gülü necə gül adlanır? Kim deyər? Kim deyər? Cavid də görür. Qərənfil gülü matəm gülü kimi adlanır. Eyləş, nə üçün matəm gülü adlanır uşaqlar? Nə üçün? Fatımə de qızım. Çünki o
qərənfil gülü ən çox şəhidlər xiyabanında görürük. Biz keçən ildə şəhidlər xiyabanına ekskursiya edəndə orada da görmüşdük. Ən çox şəhid. Bəs şəhid, bu nə vaxtdan şəhidlərin adınla bağlı oldu, yaz gülü adlandırdı, matəm gülü adlandırdı, hansı dövrdən yarandı bu? Kim deyər? Kim deyər? Kim deyər? Te görüm, sadəq sən. Nerede ki? 19-da 20-sində keçən axşam Rus ordusu Azərbaycana hücum çəkdi. Yaxşı, nə üçün hücum çəkmiş Rus ordusu? Nə istəyirdi bizdən uşaqlar? Topaqlarla. Yox, sonra nə istəyirdi bizdən? Biz nə istəyirdik ondan? Nə axtarırdıq biz? Şəhidlik, azadlıq, müstəqillik. Deməli, şəhidlərimiz, 20 yanda şəhidləri azadlıq uğrunda şəhid olmuşlar. Düzdür? Bəli. Yaxşı uşaqlar, 20 yanda şəhidlərlə kimi tanıyırıq? Kimi tanıyırıq? Fuad Fəhrətoğlu. Gedir danışmara, aydan de kızım. Fuad Fəhrətoğlu. Sonra kimi tanıyırıq? Ben. Fərizə İlham. Sonra? Abbasov Sabir. Sonra? Bədəlov, Rövşən, Seyfullah oldu. Aferin uşaqlar, heyəşin. İndi bugün açırıq kitablarımızı, musiqi kitabımızı açırıq. Musiqi kitabımızı açırıq. Və musiqi kitabımızda səhifə 36-da dayandır mahnısı var. Musiqisi Səyid Rüstəmov var. Sözləri bir Seyidzadənindir. Deməli, qrup, bunu öyrənəcəyik, sözləri və hər qrupun oxuduğu mahnını dinləyəcəyik. Görək, hansı emosiyalardan istifadə edir, siz onu çatdıracaqsınız bizə. Olar uşaqlar? Bəli. Hazırsınız? Bəli. Başlayırıq dərsimizi, öyrənirik tez. Ətir yayır hər tərəfə,
qızılları qiymətləndirir. Deməli 5 bal. Sistemi ilə qiymətləndirəcəyik burada. Amma diqqətli oluruq. Dinlədiyim musiqi əsərini emosional cəhətini dəyərləndirdi. Görə hansı qrup dəyərləndirdi? Tar qrupu. Tar qrupu olsun. Birinci qrup yazıram bura. 2, 3, 4-cü qruplar. Deməli tar qrupuna neçə bal verir uşaqlar? 5. Nə üçün 5 bal verdik? Çünki bütün suallara düzgün cavab vermişdi. Tar qrupunun mahnısı da gözəl oldu, qərəfir mahnısı. Düzdür? Bəli. 5 bal. Sonra yaradıcı tətbiq etmə. Onlar neyin edilər? Oxudular da, düzdür, mahnılarını oxudular. Ona görə yenə onlara 5 bal. Əməkdaşlıq da orada çox gözəldir. Yenə ona 5 bal. Keçir ikinci qrupumuz hansı qrupudur? Qaval qrupu. Qaval qrupu da yenə bütün sual. Qaval qrupu hardan hansıdır? Qaval qrupu. Mahnını düzdür, onlar oxudular, amma birinci dəfə oxudular deyə bəlkə də ona görə biraz utandılar. Səsləri biraz alçaqdan çıxdı. Ona görə onlara neçə bal verək? 4 bal verək. Yaradıcı tətbiq etməyə 4 bal verək, amma dinlədiyim musiqi əsərinə görə, emosional xarakterə görə əla cavab vermişdilər. Ona görə 5 bal. 5 bal və 4 bal. Sonra əməkdaşlıq orada yaxşı idi yenə 5 bal. Sonra 3-cü qrupumuza baxırıq. Kamança qrupu. Kamança hardadır? Kamança qrupu da mahnını pis oxumadı. Yaradıcını gözəl oxudu. Sonra orada baxırıq, kamança qrupunun səhvi nə deyir uşaqlar? Emosional xarakterdə səhv eləmişlər, düzdürmü? Ona görə onlara neçə verməliyik? 4 veririk. Amma digərlərinə isə 5 veririk. Sonra baxırıq, 4-cü qrup, 6-cı qrupumuz hansı qrup oldu? Saz qrupu. Saz qrupu uşaqlar burada demək olar ki, çox səhv buraxmış. Emosional xarakteri düzgün. Aid edə bilməmişdilər. Ona görə onlara neçə verək? 4, 3, yoxsa 5? 4. 3 verməyik də. 4. 4 verək. Deməli, onlara da 4 veririk. Yaradıcı tətbiq etmə saz qrupu yaxşı oxudu. Onlara da 5 veririk. Və əməkdaşlıq da orada yaxşıdır. İndi gəlin diqqətlə baxaq. Deməli, 3 dənə meyarımız oldu. 3 meyar saz qiymət verdik. Deməli, birinci qrup neçə bal yığdı? 15 bal. Aferin uşaqlar. İkinci qrup? 14 bal. Və? 14. Deməli, bugünkü dərsimizin qalibi hansı qrup oldu? Tar qrupu oldu. Alqışlayırıq dostlarımız. Aferin. Biz dedik ki, qarantin matəm günüdür. Düzdür? Bəs yaxşı, qarantin haqqında nə bilirik? Əlavə. Kim danışar? Nəzərdə görür? Qərənfil şəhid qanına, ağla qərənfil ağla. Ağla illət meydana, ağla qərənfil ağla. Sonra kim fərin? Uzaq mənzil acı yoldur. Yolun əlacı yoldur. Şəhidlərə bacı oldu. Ağla qərənfil, ağla. Hüseyin, sən ne görür? Hər şeydə bir düzüm, apşırın qan dənizim, səni, məni ağlar gözüm, ağla qələm ver, ağla. Ağla. Aferin uşaqlar. Sonra kimlər bilirdi? De görür ağlar. Canlılara qıydılar, tanklar altda qaldılar, qanın içib doydular, ağla qələm ver, ağla. Yaxşı uşaqlar. Qruplardan kim əlavə neysə göstərmək istəyirsən? Öz istəyirətlərini. Sabi. Buyur, Sabi. Thank you.
açıldı. Ama dedim bir ürpermiş hasip oldu canımdan. Ama dedim karşımda bir güzel sahne açıldı. Ama dedim fakat onu görmez oldu yanımda. Öperim ellerinden, öperim gözlerinden. Ayana kurban olan ben sana. Öperim ellerinden, öperim gözlerinden. Ayana kurban olan ben sana. Ayana kurban olan ben sana. Aferin güzel. Rəşid Behzidov bu mahnının necə oxuyurdu? Sözləri Xuşutmanın atalanın, musiqisi isə Vasif Abigözəl ova aid olan mahnını dinləyək. Xoşuna gəldin? Bəli. Yaxşı, dərsimizin yerini bildik də biz. Bəli. Düzdür. Gündəliklərimizə qeyd edəcəyik, dərsin yerini və qiymətləndirəcəm. Fəal iştirak edirəm uşaqları. Ondan əlavə, mənim birinci yerə çıxan qrupumu san sevi, hər qrupu üçün bir dənə hədiyyəm var. Dinləyəm mi? Bəli. Bəli. Na varana
yazın. Bir sayfasını bir yazın.